Amerika Birleşmiş Ştatlarının Harvard Universiteti dünyanın ən yaxşılarından sayılır. Təhsilə önəm verən insanlar üçün burada oxumaq sözün həqiqi mənasında şərəflidir. Son 10 illiklərə nəzər salsaq, minlərlə azərbaycanlı xaricdə həm də tanınmış nüfuzlu ali təhsil ocaqlarında oxuyub. Lakin Azərbaycan cəmiyyəti üçün də dünyanın ən yaxşı universiteti sırasında yerini daim qoruyan Harvardın xüsusi çəkisi var. Bugün sizə Harvardlı azərbaycanlıları və ən əsası bu mötəbər ali məktəbdə təhsil alan bacı-qardaşı tanıdırıq, Səma və İbrahim Məmmədovları. Onların ailəsi 2010-cu ildə New York'a köçüb. Yeri gəlmişkən qeyd edeyim ki, azərbaycanlılar əsasən Amerika Birləşmiş Ştatlarının New York, Vermont, Arizona, Florida, Ohio, Nevada, Texas, Illinois kimi ştatlarında yaşayırlar. Diasporla İş Üzrə Dövlət Komitəsində yaradılan infografik xəritədə Amerika Birləşmiş Ştatlarında azərbaycanlıların 32 təşkilatının olduğu qeyd olunub. Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin verdiyi məlumata görə 5000-dən çox azərbaycanlı artıq bu ülkənin vətəndaşıdır. Bir çox mənbələrə görə Amerika Birləşmiş Ştatlarında azərbaycanlıların məskunlaşması 1912-ci ildən başlayıb. Bu ölkədə həm də Cənubi Azərbaycandan gələnlərin də sayı az deyil. Bildirilir ki, burada Amerika azərbaycanlılarının sayı Qafqazın digər xalqlarına nisbətən azdır. Bugün haqqında danışdığımız Səma və İbrahim Məmmədovların ailəsi qeyd etdiyimiz kimi 2010-cu ildən New York'a köçüb. Səma ilə New York'da, İbrahim ilə Avstriyada diaspor təşkilatlarının tədbirində görüşmüşdük. Mən Azərbaycanda 15 yaşımacan yaşanmışam. 2010-cu ildə ailəmlə birlikdə Amerika'ya, New York'a köçdü, Green Card kit vasitəsilə. 2013-cü ildən Harvard'da tarix üzrə bakalavr almışdım. Və indi 2019-cu ildən PhD proqramına başlamışam Harvard'da, yenə də tarix üzrə. Bəlkə də Amerikalılar və bu ölkədə yaşayan digər xalqların nümayəndələri üçün Harvard kimi universitetlər adiləşə bilər. Bizim üçünsə bu və bunun kimi təhsil ocaqları öz çəkisini saxlayır. Həm söhbətlərimin Harvard seçimi necə olub? Onlar mənim bacımı əvvəl qəbul eləmişdilər, mən qəbul olmamışdan 6 il əvvəl. Və 10 nömrə bir kolej olmasaydı da mən düşünürəm ki, mən qərarı da seçəcəkdim. Çünki mən onlara böyük təşəkkürlük hiss eləyirdim. Çünki onlar mənim ailəmi o vaxtı çox çətin vəziyyətdən çıxarmışdılar. Çünki biz ümid eləmirdik ki, biz Amerikada nəyəsə nail olacaq və birdən ora gələndən 2 il sonra birdən bacımı tamamilə pulsuz öz məktəblərinə oxumağa götürdülər. Mən tamam pulsuz oxumuram, çünki o vaxtdan bizim ailənin iqtisadi vəziyyətimiz heyli düzəlib. Ona görə biz cüzi miqdar olsa da ödəyirik. Xaricdə yaşayan bir çox soydaşımız kimi Səma və İbrahim Məmmədovların da həyatında Azərbaycanın öz yeri, həm də dəyişməz yeri var. Mən kolecə girəndə əslində rezümemin böyük hissəsi Azərbaycan barədə yazdığım məqalələr idi. Misal üçün, mən bir dənə yarışmada Babək barədə yazmışdım və o mənim məqaləmi, 15-20 səhvəli məqalə idi, paylaşdılar və mənə birinci yer qazandı, 500 manat mükafat verdilər və ondan başqa da The Concord Review adlı belə bir jurnal var, tarixi araşdırmalar barədə orada nəsə yazırlar və mənim də orada bir dənə məqaləm Azərbaycan tarixi barəsində. Azərbaycanın birliyi necə formalaşdırmışdı, o məqalə də orada çıxmışdı və o məqalə üzərində mən 6-7 ay işləmişdim. Mənim bəxtim gətirib, çünki bir tarixçi kimi mən Osmanlı İmperiyası, Səfəvi İmperiyası barəsində araşdırma aparıram. Ona görə Azərbaycana həmişə qayıdacaqam. Arşivlərə, kitabxanalara, arxeoloji, şəhərciklərə və s. Ona görə mən həmişə Azərbaycanda bağlı qalacaqam işimə görə. Amma gələcək uşaqlarım, nəvələrim, onları Azərbaycana gətirmək məncə daha çətin olacaq. Və bu mənim ən böyük missiyalarımdan biridir əlbəttə ki. Məktəbdə soruşanda ki, harada doğulmusan, deyəndə Azərbaycandanam o saat 1000 dənə sual soruşurlar ki, necə ölkədir, əsas dil nədir, nə dildə danışırsınız, tarixiniz necə olub, ya da ki, deyirlər, mən Səfəvilər barədə eşitmişəm, onlar maraq gətirir mənə. Ona görə həmişə bu Azərbaycanlı olmağım həmişə ön plandadır. Onlar
onlarla Azərbaycanlıların Amerika cəmiyyətinə inteqrasiyası barədə də danışdıq. Gənclərin müşahidələri bizi də diaspor və lobbiçilik siyasəti barədə ümumiyyətlə bir çox açıq qalan suallar haqqında düşünməyə vadar eləyir. Bizim icmaların hamısı böyük şəhərlərdə yığışır. Məsələn, Chicago, Houston, New York, Boston. Ona görə çox da səpələnməmişik. Hamı böyük bir şəhərdə azı bir 10-15 Azərbaycanlı tanıyır. Digər ştatlarda olan Azərbaycanlıları tapmaq çətindir. Məsələn, Minnesota'da olan Azərbaycanlılar barəsində mən ancaq 1-2 aydır ki, xəbər tutmuşam. Belə problemlər də var, amma demək olar ki, hamı heç olmasa bir 5-10 nəfər Azərbaycanı tanıyır. New York'a köçən Azərbaycanlıların çoxsu inteqrasiyada ehtiyac görmürlər. Çünki o da rus dilli Azərbaycanlı çoxdur, Sovet İttifaqından köçənlər çoxdur. Amma Boston'da yaşayanlar məncə bundan da çox inteqrasiya olunublar. Çünki çoxsu tələbədir, bu ingilisə dərs deyirlər, ingilis dilini daha yaxşı bilirlər. Amma mən deyərdim ki, İnteqrasiya olunan çoxdur. Bir də hamısı da Amerikalılarla danışanda Azərbaycan barəsində məlumat verirlər. Muzeylərdə ya kitabxanalarda çalışırlar, məlumat versinlər. Şəbəkələşmə çətindir, çünki tələbələr 4 illiyə gəlirlər, sonra ya Bakıya qayıdırlar, ya hansısa başqa bir şəhərə köçürlər. Bostonda yaşayan Azərbaycanlılardan bir nəfər, iki nəfər hələ də 2013-dən qalıb. Demək olar ki, hamı ya Bakıya qayıdıb, ya harasa başqa yerə köçüb. Amma burada olanlar hamısı bir-birini tanıyır və danışırlar, görüşürlər. İbrahim Məmmədov dünyanın ən məşhur Azərbaycanlılarının birini, Lütfizadəni Amerikalı gənclərin tanımamağından da təəssüfsi ilə danışır. Lütfizadə barədə mən çox soruşmuşam ki, Lütfizadə tanıyırsınız, çoxu tanımır, təəssüf ki. Amma mən başa düşmürəm nəyə görə. Bəlkə Kaliforniyada daha çox tanıyarlar, çünki Stanford professoru olub hər halda. Amma xüsusən onlar Bakını tanıyırlar. Ki Bakın gözəl şəhər olmağı, bəzilər Bakıda olublar, müəyyən texnologiya ilə bağlı olan konferanslarda iştirak ediblər bəziləri. Amma ümumiyyətlə, tarix, Bakı, yemək, mədəniyyət, belə şeylər. Təbii ki, bugün bizim üçün baş mövzu olan Qarabağ mövzusu ilə də bağlı soydaşımıza sual verirəm. Məncə, Amerikalıların Azərbaycan barəsində sadəcə məlumatı yoxdur. Yəni, məlumat alan kimi bu insanlar maraq göstərirlər, daha çox bilmək istəyirlər. Mənim eşitdiyim ən böyük problem odur ki, onlar Qarabağ məsələsinin barəsində ancaq ermənilərdən eşidiblər. Yəni, Amerikada Azərbaycanlılar az olduğundan ya da ki, Azərbaycanlılar Amerikaya təzə köçüblər deyə, demək olar ki, Amerikalıların çoxsu Azərbaycan barəsində heç də bilmir. Bilənləri də digər tərəfdən eşidiblər. Qarabağ barədə də məndən çox danışıblar, amma onlar müəyyən kateqoriyaya daxil olan adamlardır. Yəni ki, hökumət işinə girmək istəyənlər, International Relations, United Nations, o işlərə baxanlar, o ixtisası oxuyanlar, onlar bu barədə daha çox bilirlər. Son illər Azərbaycanın diaspor siyasətinə yeni çalarların qatılması, xaricdə yaşayan Azərbaycanlılarla sistemli və ardıcıl müzakirələrin aparılması, onların həm gedən proseslərdən xəbərdar olmalarına, yeni platformalarda birləşərək şəbəkələşmələrinə, həm də ana vətənləri ilə bağlı gələcəyə yönəlik düşüncə və müzakirə çərçivəsi formalaşdırmalarına təkan verir. Bundan sonra məndən soruşanda ki, necə diaspora ilə əlaqəviz var, yoxdur, mən deyəcəyəm ki, doğrudan da var və bundan sonra istəyərdim daha çox olsun. Çünki görürəm ki, siz doğrudan da böyük iş görürsünüz. Mən düzü bilmirdim, qabaq dediyim kimi, ki, bir belə iş doğrudan da görünür. Və hərdən belə bir hiss yaranır ki, yəni bizdə stagnasiyadır və irəliləyiş yoxdur və kim özü nə elədi vətəni üçün, odur. Amma indi gördüm ki, yox, doğrudan da elə bir ki, işi görürlər və bizdə resurslar var ki, biz onlardan yararlanaq və istəsək vətənə kömək eləyə bilək. Ona görə heç kəsin bəhanəsi yoxdur vətənə kömək eləməmək üçün və bu çox dəyərli bir məlumatdır.